Yanvarın 28-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lentə verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arıbiri yağıntılı olacağı gözlənilir. Qəzi yarımadanın bəzi yerlərində qısa müddətə intensivləşəcəyi, ayrı-ayrı yerlərdə yağışın sulu qarla qarışıq yağacağı ehtimalı var, gündüz tədricən kəsiləcək. Leyin şimal-qərb küləyi gecə və səhər ərabil güclənəcək. Havanın temperaturu gecə 1-4 istili, gündüz 4-6 istili olacaq. Atmosfer təzyiqi 760 hPa və sütunundan 767 hPa sütununa yüksələcək. Nisbi rütubət 70-80 olacaq Azərbaycanın rayonlarında. Bəzi yerlərdə ərabil yağıntılı olacağı, dağlıq və dağətəi rayonlarda qar yağacağı gözlənilir. Gündüz yağıntıda fasilə olacaq. Ərabil duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0.5, şaxta gündüz 3, 8 istidaqlarda gecə 5, 10 şaxta gündüz 0.5 şaxta olacaq. Gecə bəzi dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var.